Sumqayıtda güllərin əkilməsinə başlanılıb. Bu işlər şəhərin Sül prospektində aparılıb. Əraziyə 5000 ədəd taqetec, 4000 geran gül kolu əkilib. Bundan əlavə Səməd Vurğun küçəsinə də 1000 kvadrat metr qazon örtüyü salınıb. Bildirək ki, gül qollarının əkilməsi və qazonun döşənməsi mütəmadi olaraq davam etdiriləcək. Bu işlər həm ekoloji mühitin sağlamlaşdırılmasına yönəlib, həm də gözoxşayan bir mənzərə yaradır. Ölkə rəhbərliyinin tapşırıqlarına uyğun olaraq, koronavirus pandemiyasının Azərbaycan ərazisinə yarada biləcəyi təhlükənin qarşısını alması məqsədi ilə Sumqayıt şəhər icra hakimiyyətində ciddi təxirəsalmama tədbirlərinin həyata keçirilməsi daha da gücləndirilib. Şəhərdə bu xəstəliyə yoluxma hallarının qarşısının alınması, bu sahədə aparılan müvafiq profilaktik tədbirlərin effektivliyini yüksəltməsi məqsədi ilə Sumqayıt şəhər mənzilə kommunal təsərrüfatı istehsalat birlikinin kollektivləri xüsusi gücləndirilmiş iş rejiminə keçərək Nazirlər Kabineti yanında İrəli qərargahın sərəncam və tövsiyələrinə uyğun olaraq dezinfeksiya tədbirlərinin həyata keçirilməsini davam etdirirlər. Mütəmadi olaraq xüsusi dezinfeksiya edici maddələrlə yaşayış binalarında, binalardakı ümumi istifadə yerlərində, giriş blokları və pilləkan marşlarında, sakinlərin daha çox istifadə etdiyi yerlərdən, konteyner meydançalarında, həyət və yaşayış məhəllələrində, həmçinin digər yerlərdə, ticarət mərkəzlərində tibbi profilaktik və dezinfeksiya edici tədbirlər aparılır, əlavə qabaqlayıcı və maarifləndirici tədbirlər görülür.